Demiş biz bugün 29 iyun 2021. Yıl tarihte Azerbaycan Respublikası Şehid Aileleri, Əlil ve Muharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin baş idarəsinə dəvət aldıq ve bir nüansın çəkilişini etmək üçün bizdən xahiş etdilər. Bunlar hansı təbəqədən olan insanlar idi? Əsasən biz yaxınlaşanda baş idarəyə demək 10-11 hardasa 10-4'ü şəhid ailəsi, qalanı birinci qrup, ikinci qrup, üçüncü qrup Qarabağ qaziləri idi. Onların problemləri ikisininkini açdım, oxudum 2002-ci ildən məhkəmə qərarı ilə bunlara sığorta pulları ödənilməlidir. Lakin qərar alınıb, amma Azərbaycan Respublikası, Azərbaycan Dövlət Sığorta Komissiya şirkəti tərəfindən bu ödənişlər ödənilmirdi. Və icra şöbəsinə də yaxınlaşanda deyirlər ki, siz gedin Azərbaycan Dövlət Sığorta Komissiya şirkətindən pullarınızı alın, sizə verilməlidir bu pullar. Və onlarla biz bir balaca söhbət apardıq, biraz sakitləşdirdik onları. Birbaşa yollandıq Azərbaycan Dövlət Sığorta Komissiya şirkətinə və orada bir ona yaxın bu təbəqədən olan insanlar yaxınlaşdı bizə ki, biz də artıq bezmişik. Yəni bizi çox bu istidə ora-bura çox göndərirlər. Haqlıdırlar. Çoxunun ayağı protez, bəzisinin başında problemlər var. Bir sözlə ikinci qrup, birinci qrup 50 nə deməkdir? Üçüncü qrup 50 olsun, Qarabağ 50 olsun nə deməkdir? O deməkdir ki, bu insanlar yarımcandırlar. Yarımcan insanları sürüyürlər o başa, bu başa nə var, nə var? Bu sığorta pullarını ödəməsinlər. Oradan qısa bir çəkiliş götürdük biz. Götürməyini biz çəkiliş götürdük və gözlədik ki, bizi qəbul etsinlər. Bir nəfər yaxınlaşdı bizə qapıdan. Biraz gözləyin, gələrlər. Biraz gözləyin, gələrlər. Axırı ki bizi demək Azərbaycan Dövlət Sığorta Komissiya şirkətinin təhlükəsizlik xidmətinin rəhbəri Nail Əsgərli qarşıladı. Və Nail müəllim çox səmimi insan idi. Bəzi izahları verdi. Ondan sonra əyləşdi kompüter arxasında. Kompüter arxasında növbələr saymağa başladı. Sən 173. üçüncü adamsan, sən 60. adamsan. Yəni bu rəqəmləri deməklə o deməkdir ki, başa düşmürük. Biz bir şey də başa düşmədik ki, orada bu sığorta 2002-ci ildən qərarı alınıb məhkəmənin qərarı ilə verilməlidirsə, bu adam niyə növbəyə durmalıdır? Bunu hesablayıb oturduq, bunun kartına vermək olmaz mı? Böyle haqlı narazıçılıqlar var. Bu məsələyə aydınlıq gətirmək üçün biz ona onunla söhbət etdikdə o bizə müəyyən vaxt verməyimizi istədi. Və biz onun əlaqə nömrələrini götürdük. Özü ilə də müəyyən vaxtda əlaqə saxlayıb bu problemlərlə bağlı bizim qazilərin, şəhid ailələrinin, müharibə veteranlarının sığorta pulları ilə bağlı olan bütün problemlərini, həllinin tapılmasını xahiş etdik. Filmi sizə təqdim edirəm. O içəridə otaqda Nail müəllimlə olan söhbəti
seçmediğimiz için ben kısaca olarak bu cür izah verdim. Teşekkür ederim hanınıza. Ben Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Hüquqlarının Müdafiəsi İctimai Birliyinin Sabahil Rayon Sədri Məhərrəm Əliyev və onun nəzdində yaradılmış Zəfər TV VN internet TV kanalının baş redaktor təsisçisi Məhərrəm Əliyev. Salam əziz izləyicilər. Demək ki, bu günləri biz Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Hüquqlarının Müdafiəsi İctimai Birliyi olaraq Azərbaycan Respublikasının Dövlət Sığorta Komersiya şirkətinin qarşısındayıq. Dəfələrlə qazilərimiz, müharibə veteranlarımız öz sığortalarını, məhkəmə qərarları ola ola icra etmədiklərinə görə, sığorta pullarını vermədiklərinə görə bir sıra vətəndaşlarımız, müharibə qazilərimiz, veteranlarımız dəfələrlə baxmayaraq ki, bu Azərbaycan Respublikası Dövlət Sığorta Komersiya şirkətinin qabağına yığışır, amma onların işini hər dəfə təxirə salırlar və haqlı narazısılığa səbəb olurlar. Demək, bugün biz Azərbaycan Respublikası Şəhid Ailələri Əlil və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyinin Baş İdarə Sədri, Hərbi Ekspert, Hərbi Hüquqşünas, Polkovnik, Leytinant ehtiyatda olan Tahir Məmmədovla görüşdük burada və bir neçə qazimiz ilə görüşdük burada. İndi mən istəyərdim ki, Tahir müəllim, bu təbəqədən, bu qəbuldan olan insanların giləylərini, ərzələrini qəbul edib, hansı formada müraciətlər olunub, hansı məhkəmə prosesləri keçirilib və hansı qanunsuzluqlar baş verir burada. Zəhmət olub olsa özünüzü bir daha təqdim edib, Tahir müəllim. Azərbaycan Respublikasının Şəhid Ailələri və Müharibə Veteranlarının Müdafiəsi İctimai Birliyi sədri Tahir Məmmədov. Bugün biz 10 minlərlə qazilərimizin qarşısında aciz qalmışıq. Acizlik ondan ibarətdir ki, bu qazilər Azərbaycan Respublikasında qanunu qüvvəyə minmiş məhkəmə qərarının sığorta komersiya şirkətinin zabit olaraq məhkəmə qərarlarından, Azərbaycan Respublikasının adından çıxarılan məhkəmə qərarlarına hörmətsizlik edir, icra etmir. İcra məmurları, Ədliyyə Nazirliyinin İcra Probasiya Şöbəsi və Binəqədi İcra Probasiya Şöbəsinin məmuru Şakir müəllim məhkəmə qərarını icra etməsində aciz qalır. Yəni, sığorta komersiya şirkətindən qorxurlar. Məhkəmə qərarının icrasına maneçilik törədən sığorta komersiya şirkəti bugün onun icra olunmasına maneçilik törədir. Azərbaycan Respublikasının İnzibati Prosessual Məcəlləsində demək sığorta haqqında məcburi məhkəmə qərarı haqqında üzr istəyən məcburi icraatlar o icraatda göstərilir ki, 1500-dən 50.000 manata qədər inzibati orqanın hərəkət və hərəkətsizliyinə qərara qarşı hörmətsizlik edərsə cərimə edilməlidir və bununla bağlı biz dəfələrlə cərimə olunması ilə bağlı Nəsimi rayon məhkəməsinə müraciət etmişik. Nəsimi rayon məhkəməsi ərizələri qəbul edir, poçtla göndəririk, qəbul edir, lakin bu haqda heç bir məlumat vermir. Yəni məhkəmənin yeri və vaxtı barədə məlumat vermir, məhkəmə vaxtını təyin etmir. Nəsimi rayon məhkəməsi özü çıxartdığı məhkəmə qərarlarına laqeyd yanaşır və məhkəmə qərarıyla icra olunması ilə bağlı sığorta komersiya şirkətinin cərimə edilməsi ilə bağlı 50.000 manat cərimə edilməsi ilə bağlı və inkasat çotunun bağlanması, onların hesabında olan yəni balansında olan avtomobil demək idarə stol kompüteri satılıb qanunla cəmaatın pulu ödənilməlidir. Çünki bu vətəndaşların hamısı 1-ci Qarabağ və Vətən müharibəsində xidmət etmiş şəxslərdir. 1-ci Qarabağ müharibəsində 97-ci ilə qədər bildiyiniz kimi 10 minlərlə adamlar var ki, sığorta pulunu almayıblar. Bu günləri artıq 30 il keçir, amma bunlar özlərinin qan pulunu almır. Sığorta haqqında qanun var, qanunlarda normativ hüquq qanunlarına, pozuntusuna yol verirlər. İnzibati prosedural mədələrinin mədələlərinə, konstitusion hüquqlarına, məhkəmə qərarlarına hörmətsizlik edir. Ümumiyyətlə, sığorta komersiya şirkəti, dövlət komersiya şirkəti, Azərbaycan Respublikasının dövlət sığorta komersiya şirkəti
məhkəmə qərarını icra etmişsə, Azərbaycan Respublikasının adından çıxarılmış məhkəmə qərarına qanunu qüvvəyə minmiş məhkəmə qərarını icra etmişsə, hansı dövlət orqanı sayıla bilər? Və dövlətə qarşı çıxır, dövlətin qərarlarını saymır, onlara hörmətsizlik edir. Və beləliklə, bugünləri bu vətəndaşlar artıq bildiyiniz kimi müharibənin üstündən 30 il keçsə də hazırda qərarlar icra edilmir və bunların hər birinin digər məhkəmə qərarları var, bank borcu ilə bağlı, digər borclarla bağlı qərarlar var və o qərarlar da icra olunmur. Çünki əgər vətəndaşın ilkin məhkəmə qərarı icra edilmirsə, sonrakı qərarlar da icra edilə bilməz, mümkün deyil. Çünki icra probasiya şöbəsi aciz qalır bunun qarşısında. Həm vətəndaşın, həm də sığorta komissiya şikayətinin qarşısında aciz qalır və bununla bağlı Azərbaycan Respublikasının Prezidentinin fərman və sərəncamlarına uyğun olaraq dövlət büdcəsindən, yəni Maliyyə Nazirindən pul ayrılıb, 92 milyon manatdan artıq pul ayrılıb. Amma bu pulları verməkdən yayınırlar. Bu, qazilərə hörmətsizlikdir. Sığorta komissiya şirkəti nəinki qazilərə, Azərbaycan Respublikasının qanunlarına, konstitusiya qanunlarına, onun məhkəməsinə də hörmətsizlikdir. Özü bildiyi kimi öz təlimatına uyğun olaraq həmən vəsaitin verilməsindən boyun qaçdır. Əslində, qanunvericilikdə nəzərdə tutulur. Əgər bu şirkət bu pulu ödəyə bilmirsə, şirkətin binası, maşını, stolu, kompüteri və onun inkasatotu həbs qoyulmalıdır və qanunvericiliyə uyğun olaraq xərraca çıxmalıdır, çatılmalıdır, cəmaatın pulunu verməlidir. Qanun bunu tələb edir. Gəlin biz indi yaxınlaşacaq sığorta komissiya şirkətinə və bugün biz Azərbaycan Respublikasının Ədliyyə Nazirinə və Ədliyyə Nazirliyinin İcra və Probasiya Şöbəsinin rəisinə ad-bad siyahda göstərmişik və bugünlərin 10 minlərlə adam bura bizim təşkilata müraciət edir ərzə ilə və biz pandemiyə görə dövlət qanunlarına hörmət edərək idarə heyətindən 7-8 nəfər bura yaxınlaşmışıq. İndi yaxınlaşacaq Azərbaycan Respublikasının sığorta komissiya, dövlət sığorta komissiya şirkətindən məsələ ilə bağlı aydınlıq gətirəcəyik. Yəni mən neçə dəfə təxminən siz bura müraciət eləmişsiniz? Hazırda burada problemlər çoxdur. Burayla bağlı müraciətlər artıq 30 ilə yaxındır müraciətlər olunur, təşkilini kəfər döyüb. Bunlar normativ hüquq formalarını pozaraq şablon üzrə vətəndaşlara eyni cavabları verirlər. Müraciətlərə eyni cavab verirlər, vətəndaşları narazı salırlar, dövlətə qarşı çıxadırlar və bu, ümumiyyətlə, sığorta komissiya şirkəti əgər dövlətin qanunlarına qarşı çıxırsa, ümumiyyətlə, ləğ edirlər. Belə bir şirkət olmamalıdır. Çünki dövlət tərəfindən yaradılmış bir şirkət onun nizamnaməsinə, onun konstitusiyasına, onun məhkəməsinə hörmətsizlik edirsə, mən hesab edirəm ki, bunlar dağılmalıdır və bunlara cinayətçi qaldırılmalıdır və vətəndaşı dövlətə qarşı qoyan bir şirkətin rəhbərliyinə qarşı cinayətçi qaldırılmalıdır. Mən belə hesab edirəm. Ramazan müəllim üçün sizin də probleminiz var bu idarə ilə bağlı? Əlbəttə ki, bizim də məhkəmə qərarımı yanvardan verilib sığorta şirkətinə hələ də icra edə bilmirlər, hələ də pul ödəmirlər. Həmişə də ödəmədən boyun qaçırırlar. Baxın, adamın bir ayağı protezdir, təmiz, baxışı verin, tam protezdir. Bu dövlət bunun sığorta komissiyası şirkəti bunun pulunu ödəyə bilmirsə, mən onlara ar olsun deyirəm. Başqa bir şey demirəm, adam bir ayağını itirir, hər hansı bir insan daxili orqandan yaralanır, hər hansı bir orqanını itirirsə, bunun qanunu sığorta komissiyası şirkəti ödəyə bilmirsə, hansı müqavilələrə qol çəkə bilər, hansı qanundan, təmzimlənən qanunlarla dövlətə dövlətçiliyə xidmət edə bilər bu şirkət, yəni bu şirkətin özünün Azərbaycan Respublikasının qanunlarına qarşı çıxırsa və bunun haqqında nə Milli Məclis, nə Nazirlər Kabineti, nə digər yuxarı orqanlar tədbir görə bilmirsə, əgər Ədliyyə Nazirinin İcra Probasiya Şöbəsi bu şirkətdən qorxursa, o Ədliyyə Nazirinin İcra Probasiya Şöbəsi ümumiyyətcə lazım deyil. Çünki onlara dövlət büdcəsindən maaş verirlər. Onlar dövlət qurumu sayılırlar. Onlar maaş alırlar, amma öz işlərinin öhdəsindən gələ bilmirlər. Məhkəmə Ali Başkomandanımız hər birini 10 sərəncamdan 5-i, 6-sı bu təbəqədən olan insanlar xeyrinədir. Bu cür məmurlar, bu cür Azərbaycan Respublikası Dövlət Sığorta Komissiya Şirkəti adlandırılan bir təşkilat haqlı olaraq
bu təbəqədən olan insanları dövlətdən narazı salırlar. Yəqin ki, bununla bağlı... Bildiyiniz kimi, Azərbaycan Respublikasının prezidenti artıq bununla bağlı fərman və sərəncamlar imzalayıb. Yəni, o pul ayrılıb, dövlət büdcəsindən ayrılıb. O pul kime ayrılıb, nə vaxt ayrılıb, kim tərəfinə, kim qəbul eləyib, bu ortaya çıxmır. Və burada da bundan sonra, əgər Çoğurta Komissiya şirkəti bəhanə edərsə ki, artıq bu səlahiyyətlər bizim əlimizdən alınıbsa, buna qədər Dövlət Çoğurta Komissiya şirkətinin üzərinə qanunu qüvvəyə minmiş məhkəmə qərarları qoyulub. Yəni, bunu icra eləməlidir, sonra Əmək və Əhalinin Sosial Təminat Nazirliyinin yanında Dövlət Sosial Müdafiə Fondu qanun çıxdığı gündən qabağa icra edilir, geri şamil edilə bilməz. Çünki bu qərarlar Dövlət Çoğurta Komissiya şirkətinin üzərinə qoyulub. Bununla bağlı Dövlət Çoğurta Komissiya şirkəti bürünləri mən çox təəssüf edirəm ki, Azərbaycan Respublikası sözü yazılıb, amma Azərbaycan Respublikasının qanunlarına qarşı çıxır. Çox təəssüf edirəm. Və bu rəhbərliyinə çatdırmaq istəyirəm ki, 10 min, 15 min Azərbaycan Respublikasının vətəndaşlarının əlində qərarları var, qərarları icra eləməkdən boyun qaçırdısınız. Sizin ümumiyyətlə nə televizora, nə buranın havası, nə suyun da qəbul etməyə haqqınız yoxdur siz. Çünki siz invalidin pulu yönəldirsiniz. İnvalidin pulu yönəldirsiniz, şablon üzrə cavab verirsiniz. Hətta normativ hüquq qanunlarının pozulmasına yol verirsiniz, prosedural qanun pozulmalarına yol verirsiniz, məhkəmə qərarlarına hörmətsizlik edirsiniz, vətəndaşın konstitusiyon hüquqlarını pozursunuz, onların itirdiyi orqanların qanunu pulunu istəyirlər. Başqa şey istəmirlər, səndən borc istəmirlər ki, səndən yardım istəmir ki, deyir qanun pulunu ver da, ver da mən qanunun pulunu da, başqa şey istəmir ki səndən. Sən buna imza qoymuşsan da, sən razılaşmışsan da Maliyyə Nazirliyindən də, bu öhdəliyi boynuna götürmüşsən da, öda da, ödəyə bilmirsənsə, sil bu Azərbaycan Respublikası sözün, bu dövlət Sığorta Komissiya şirkətinin üstündən, yaz ki, Sığorta Komissiya şirkəti, komersant satsan. Dövlət sözündə Azərbaycan Respublikası sözündə götür də orada. Şəhidin, qazinin haqqını yiyən komersiya. Komersiya şirkəti, yaz tutarsın, geçin bundan. Yəni, özəl, özü şəxsi komersiya şirkətidir, fırladırsan və sənin haqqında da cinayət qaldırırsın. Yəqin ki, bu barədə tədbirlər görürlər. Üçən mənim sizin əlavəniz olar. Mənim əlavəm, İkram müəllim Xətəvaran şöbəsinin sədridir. Bax, bu ünlətsiz Ədliyyə Nazirliyinin icra proporsiya şöbəsi, Binəqədi icra proporsiya şöbəsinin icra məmuru ilə, Şakir bəy ilə telefondan danışıqlar apardınız mən gələndə. Şakir müəllim sizə nə dedi? Şakir müəllim dedi, siz əlillər 100 yerə getmişsiniz, gedin, tələb edin pulunuzu. Mən onu dəvət elədim bura, dedim siz də gəlin iştirak edin. Və mənə cavab verdi ki, mən ora gəlməyəm ehtiyac yoxdur, mənim olaraq gücüm çatmır, mən onlara söz deyə bilmirəm. Konkret söz. Belə başa düşdü ki, Ədliyyə Nazirliyinin icra proporsiya şöbəsinin məmuru işdən çıxarılmaz təhlükəsi yaranır onun üçün. Ona görə də o, onun icra eləməsindən boyun qaçırdı. Yəni, təzik altındadır, belə başa düşürük ki, təzik altındadır. Görünür ki, Azərbaycan Respublikasının Dövlət Sığorta Komissiya şirkəti rəhbərliyi yəqin ki, hədə qorxu gəlməsində güclü adam görülür. Avropatik şöbəsindən müştəri xidmətləri departamenti. Ümumiyyətcə, bu təbəqədən olan insanlar müştəridir sayılır. Sağlamlığını, canını, qanını, vətən yolunda fəda eləmiş insanlar müştəridir sayılır Azərbaycana. Siz buna bir açıqlama verərdiniz. Mən hesab edirəm ki, ümumiyyətcə, Azərbaycan Respublikasında dövlət sözü Sığorta Komissiya şirkətinin üzərindən götürülməlidir. Çünki bunlar qanuna qarşı çıxan bir MMZ təşkilatı olsun, özəl olsun. Və bu təşkilatların da Azərbaycan Respublikasının və Dövlət Sığorta Komissiya şirkəti yazıldığına görə icra proporsiya şöbəsində təbrik göstərdim. Mən böyündən sonra, mən şəxsən böyündən sonra icra məmuru məndən heç bir qərarı icra elətdirə bilməz. Heç bir qərarı. Mümkün də deyil. Mənim üzərimə qoyan qərarı icra elətdir. Çünki mənim qərarım ondan qabaqdır. Bunun qərarı ondan qabaqdır. Onun qərarı ondan qabaqdır. Onun qərarı ondan qabaqdır. Onun qərarı ondan qabaqdır. O şəxsin qərarı ondan qabaqdır, bu şəxsin qərarı ondan qabaqdır. Bu, icra etməkdən mümkündür ki, hər hansı bir qərar Azərbaycan Respublikasına icra edilsin. Çünki artıq o öz səlahiyyətini itirib. Ədliyyə Nazirliyinin icra proporsiya şöbəsi öz səlahiyyətini itirib.
çok acınacaqlı bir vəziyyətdir. Demək, vətən yolunda öz sağlamlığından olmuş, canından olmuş insanları dəfələrlə bu istidə, qışda, mən neçə dəfələrlə burada olmuşam, çəkilişi birinci dəfə də aparam. Amma bu hörmətin qoyulmağına layiq insanlar deyil. Əlavəsi olan var, sağ buyursun. Qeyd etmək istəyirik ki, biz bugün Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə Ali Baş Komandan müraciət edirik. Çünki Azərbaycan Respublikasında Cənab Prezident olsun da hər şeyi nəzarətdə özü aparır işi. Üzrə başçının əvəzində o işləyir, nazirin əvəzində o işləyir. Hər bir şeyin qərarını o verir. Bu şəhərlərdə biz çatdırırıq ki, yəni belə problemlər var və biz təşkilat olaraq Azərbaycan Respublikasının Şəhid Əliyev Əli və Mavi Müdafiəsi İctimai Birliyi bugünləri minlərlə nəzələr var və bu əlillər yaxınlaşır ora. Bunların sağlamlıq durumu olmayanlar var, yataq xəstəsi olanlar var, kalyaskada olanlar var, ayağını itirən var, daxili orqanlarını itirənlər var. Bunlar hamısı müraciət edir və məhkəmə qərarları niyə Azərbaycanda icra edilmir sualı verir və biz də çalışırıq ki, bu suala cavab verək, yəni dövlətə dövlətçiliyə qulluq edirik biz. Ömrümüzün ən çox hissəsini dövlətə dövlətçiliyə qulluq etmişik. Həm 1-ci Qarabağ müharibəsində, həm vətən müharibəsində və bununla bağlı müxtəlif medallara da təltif görülmüşük. Amma təəssüf edirəm ki, icra məmuru bu şirkətdən qorxur. Mənə ən çox təəssüf edirəm budur. İcra məmuru məhkəmə qərarını icra etməkdən boyun qaçıdır və öz vəzifəsini yerinə yetirə bilmir. Mən ən çox, əslində biz burada niyə gəzirik ki, Azərbaycan Respublikasının Ədliyyə Nazirinin nəzdində icra propasiya şöbəsi var, qərarı o icra etməlidir və qərarın da gecikməsinə, hörməsizliyinə görə onları cərimə etməlidir və cərimə haqqında da icra məmuru tətbiq etməlidir. Bugün icra məmuru, əgər biz yalan danışırıqsa, hansı tədbirləri görür? 10 gün müddətində ödənməlisən. Başqa nə tədbiri gördün? Nə var sən sığorta komissiya şirkətin təhkim məhkəmə ayağına qanunla təmzimlədin ki, səni cərimə eləyirəm və yaxud da 306-cı sanksiyanı qoyursan vətəndaşın üstünə məhkəmə qərarını icra eləməyəndə. Niyə bura qoymursan həmən 306-nı? Niyə bunun rəhbərliyinə qoymursan həmən 306-nı? Niyə bunları cərimə etməkdən qorxursan? Səbəb nədir? Niyə məhkəmə qərarları icra olunmur? İcra məmuru Şakir müəllim, sən vəzifə borcunu yerinə yetirirsən, icra məmurusan. Hansı məhkəmə qərarını gələcəkdə icra edə bilərsən ki, əgər sən 20 min, 30 min adamın qərarını icra elətdirə bilmirsən? Sən nə icra məmurusan? Və hansı qərardan danışırsan? Eyni ilə sənin rəhbərliyin. Hansı məhkəmə qərarını icra elətdirə biləcək gələcəkdə, əgər bu vətəndaşlar artıq öz qərarlarını icra elətdirə bilmirlərsə, bunların üzərinə düşən gələcəkdə dövlətə vurduğu ziyan və yaxud da deyək ki, bank borcu və yaxud da digər borcların məhkəmə qərarının icrasını necə inanacaqlar məhkəmə qərarına? Onlara mı deyəsən ki, Ali Məhkəmənin qərarı var, ya Azərbaycan Respublikasının adından məhkəmə qərarı çıxıb, niyə icra eləmirsən? Onda sana sual verir ki, mənimki niyə icra olunmurdu? Niyə mənim pulum icra olunmurdu? Necə oldu? Qayda cərimə olunanda peniyə gəlir üstünə, faiz gəlir. Dövlət yol polisi faiz qoyub üstünə, qanunsuz, heç bir qanunla təmzimlənməyən bir peniyə gəlir üstünə, faiz bir aydan bir faiz gəlir cərimənin üstünə. Vətəndaş ödəyə bilmir, acından ölür, amma faiz gəlir üstünə. Və illərlə o silinmir. Gəlir, axırda vətəndaşın maşını satır, ödəyir sizə. Və bunların da qan pulunu istəyirlər də. Qorqanının pulunu istəyirlər də. Başqa şey istəmirlər ki, səndən borc istəmir, çörək pul istəmir, dilənmir. Sənə deyir ki, qanunla təmzimlənən nə varsa bunu mənə də şamil et. Mən bu respublikanın vətəndaşıyam. Mən bu respublikanın ərazi bütövlüyü uğrunda qulluq eləmişəm. Mən bu respublikadan ərazi bütövlüyü uğrunda orqanımı itirmişəm. Budur bu sənin mənə qoyduğun xidmət. Mənim səndən fərqim odur ki, mən dövlətə dövlətçiliyə qulluq eləmişəm. Budur məsələ. Ona görə də xahiş edirəm aidiyyəti orqanlardan bu məsələ ilə bağlı ciddi tədbirlər görsünlər. Böyük kütlənin narazılığına səbəb olub bu. Bu kütlənin narazılığına səbəb olan digər başqa amillər də var. Amma bu onun birincisidir. Minlərlə demək, hüquq, normativ hüquq qanun pozuntuları var. Minlərlə inzibati orqanların belə hərəkətsizlikləri var. Amma bu birincisidir bunların. Birinci bunların qan pulunun bunun ödənilməsini sonra müzakirə edir. Güya Sahil babaya bunların nəzdinə verəndə bunun qrupun kəsəndə o məhkəmə qərarı geri tarixə işlədilər və elətdirəcəklər. Artıq o qüvvəyə minib. Sən onu da eləməzsən.
faiz əmək və əlinin sosial təmin nazirliyi. Zaten onsuda bunlar canı boğazına yığılıb hamısının. Budur inzibati orqanların bıraktığı prosesal normativ hüquq bozuntuları. Məhkəmələr arada bir dayandırır deyirlərlə, 10 illərlə bu qərarları dayandırıb, qanunsuz dayandırıb. Yaxşı, orada düzəliş elədilər, qərar qəbul elədilər. Və bir məhkəmə maraqlıdır ki, Azərbaycan Respublikasının Dövlət Sığorta Komissiya şirkətini cərimə etməkdən boyun qaçırdı. Niyə? Səbəb nədir? Bu pul ayrılıb, bunu prezident ayırıb, bunu dövlət başçısı bu qiymət verib ayırıb bütçədən. Niyə vermirsən? Nədir sənin marağın? Niyə şəhid atasının pulunu bir sən şəhid aləsən, eləmi? Naxçıvandansa. Almışsın mı sığorta pulunu qardaşın? Nə var qardaşın rəhmətə gedib? 2002-ci ildən büyünə qədər şəhid ailəsi pulunu ala bilmir. Ayıbdır bu. Bu faktdır, subutdur bu. Yəni kimsə cənab prezidentə məruzə eləyirsə, ali baş komandana müraciət eləyirsə ki, şəhid ailələrin pulu tam ödənilib, faktdır, buyurun. Və biri də Leriklər Lənkəranlıdır. Çoxdur belə şəhid ailələri, pulunu almayan. Büyük şəhid ailələri var, pulunu ala bilmirlər hələ. Çoxdur. Nədəndir o? Baxın, qərar qəbul olunub amma. Hansı qanun pozuntusuna yol verilir? Adam gedir əsgərliyə, bankoma çağırır, göndərir o vaxt, 1-ci Qarabağ müharibəsində, müharibəyə, müharibədə yaralanır, gəlir qospitalda dünyasını dəyişir, qospital çağırır, cənazəni verir şəhidin atasına, atası aparır, dəfin edir, bankoma deyir ki, mənim xəbərim yoxdur. Onu mən göndərmişəm, amma onun ölməsindən, qalmasından, yaralanmasından heç bir məlumatım yoxdur. Çünki cənazənin valideyni götürüb aparır. Əslində bunu bankomata verməlidir. Bankomat onun təntənəli surətdə o dövrdən danışır onlar. Budur boşluqlar. Bankomat elektron siyahıda şəhidlərin siyahısını göndərə bilmir. Bankomat deyir ki, o dövrdə mənə verilməyib bu, təhvil verilməyib. Mən aparmamışam, mən təhvil verməmişəm bunu. Valideyninə verilib, ona görə mən siyahıya vura bilməmişəm. Biz de üç turuk prezidentimizden, biz turuk üç turuk prezidentimizden, prezidentimizden kömək istəyirik ki, bu yerlerde olan memurlar prezidentin koyduğu qayda qanuna riayet eləmirlər. Bugünkü günə qədər 2 ildən çoxdur bizim qan pulumuz, sığorta pulumuz, məcburi sığortaya icraya yönəlilibdir, bunlar icra eləmirlər. Allah prezidentimizin canını sağlasın, biz həmişə onun arxasındayıq, onun yanındayıq, onu dəstəkləyirik. Bunlar istəyir ki, bizi dövlətçiliyə qarşı qarşısınlar, qaldırsınlar qaziləri, əlləri, şəhid ailələri. Biz heç vaxt ona qalxmayacağıq, prezidentimizin yanındayıq. Biz prezidentimizə kömək istəyirik ki, bu yerdə oturan məmurları bir daha göstəriş versin ki, bu qazilərin, əlillərin, bu insanların, əziyyətinin, şəhid ailələrin, bu həssas insanların könlünü qırmasınlar. Bunların qulluğunda dursunlar. Necə prezidentimiz hər zaman durur şəhid ailəsinin anasının əlindən öpür, yanına gəlir. O prezidentimiz elədiyi hərəkətləri heç bir icra hakimiyyəti, heç bir məmur heç vaxt eləməyibdir. Baxın, bir şey əlavə eləyim. Cənab prezident ailə başkomandan şəhid ailəsi anası ayağa qalxanda qarşısına gedir. Məmur isə şəhid anasına deyir ki, sən mən göndərmişdim. Niyə getmişdim? Bu adamlar haqqında tədbir görməlidir cənab prezident, cənab ali başkomandan. Bunlar yararsız bir məmurlardır, bunların artıq vaxtı çatıb. Qarmalı, təşəkkür edirik. Valla şəxsən mən özüm qazi olaraq xəcalət çəkirəm ki, bu xəstə adamları, bu yarımcan adamları burada danışdırıram. Amma dərdimiz böyükdür. Və siz içəriyə müraciət edəcəksiniz. Müraciət eləyin. Daxil olur bura. Bir parça çəkiliş aparaq. Və sonra görək nəticə nə olur. Nə qərar verirlər? Bizim büyük gəlişim. Aydın görək. Bir dən yatma şanura. Çağırın gəlsin, heç bu problem yox. Bu vacib kimi? Vacib, çünki dəfələrlə gəlmiş. Hələ ki, müdürəyət yoxdur, hələ ki, dövlət sığorta komissiya şirkətinin heç bir məmuru yaxınlaşmır. Çünki məhkəmə qərarının məcburudur, icra edilməlidir, bundan cavab yoxdur. Hətta bunların hüquqşünasları belə yemir aşağı. Hələ söz kabinetində, yayın istisində, bu qazilər istidə, 40 dərəcə istidə qalıb istinin qarşısında, amma onlar isə öz kontanerinin altında. Dincəlirlər və çölə çıxmırlar, heç kimi qarşılamır. Və bu dövlət sığorta komissiya şirkəti bu günləri bu gündədir.
Yani bu sobuttur. Yani biz özümüzden demeyiz. Biz dediğimiz hamsı kanunudur. Yani eğer biz belediyette devlete, devletliğe karşı biz çok hürmetle yanaşırız. Onun gözlüğü olabilsin ki o geç pul ayrımı, fansiyeli araştırma parı var. Ama da bundan artı olmaz da, 30 yıldan artı olmaz da, 30 yıldan bu araştırmalar yapabilmez da. Ya, günleri biz bu tebeqelerin karşısına alırız. Ne olur. Biz onlara izah veririk, devlete destek dururuz. Daim devlete destek dururuz, ücbatı olanların yetkilerinin araştırmasıdır. Ama artık geçti bunlar, çok geçti. Bir baxaq görək kim düşəcək, kim yaxınlaşırlar, kim bizi qəbul edəcək, nələri kim qəbul edəcək, yoxdur, deyil.